Tağıyev Əkbər Məhəmmədoğlu 1994-cü il fevralın 7-sində Yuxarı Qarxın kəndində doğulmuşdu. Atası ali təhsilli mühəndis olsa da, ömür gün yoldaşı Afət xanımla zəhmətlə alın təri ilə çalışıb, 3 övlad böyüdüblər. Böyük oğlu Pünhan ailəlidir, 2 uşaq atasıdır. Evin ikinci uşağı Əkbər idi. Ailənin xeyir duası ilə Bakıda yaşayan və öz kəndlərindən olan ailənin qızı ilə nişanlanmışdı. Gözəl arzular yaşayırdı. Doğum günü fevralın 7-sində toy edib, sevib seçdiyi xanımla xoşbəxt həyat yaşama xəyallarını qurulmuş. Evin son beşiyi Nəcibə də nişanlıdır. Allah xoşbəxt eləsin. Əkbər orta məktəbi bitirdikdən sonra Mingəçevir Turizm Kolecinə qəbul olur. 2016-cı ildə oranı bitirir. Hərbi xidmət borcunu Naxçıvanda keçirir və 2018-ci ildə geri dönür. Bu arada müxtəlif restoran və kafelərdə də xidmət işində çalışır. 2020-ci il sentyabrın 17-sində xalqımız torpaqlarının işğaldan azad edilməsi uğrunda savaşa girir. Ertəsi gün Əkbər müharibəyə çağırılır. Sentyabrın 29-unda Ağdərə istiqamətində döyüşlərə qoşulur. Hələ orta məktəbdə oxuyandan hərbiçi olmaq istəyirdi. Odur ki, bu çağırı hava su kimi qəbul etdi. Heç nəyi düşünmədən müharibəyə yollandı. Oktyabrın 3-də ağır döyüşlərdən sonra sonuncu dəfə ailəsi ilə danışır. Deyir ki, məndən nigaran qalmayın. Burada hər şey yaxşıdır. Bu sondur və biz qalib gələcəyik. Oktyabrın 7-də ağır döyüşlərin birində ağır yaralanır. Qəhrəmancasına şəhid olur. O gündə düşmənə nifrəti sonsuz idi. Barmaqlarının ovcunu sıxmadan əli qanamışdı. Çox düşüncəli idi. Əkbər Yevlax Şəhidlər Xiyabanında dəfn edilir. Dostlar danışır ki, ikinci döyüşə girəndə komandir onu irəli getməməyə tapşırır. O isə deyir ki, mən döyüşə girəcəm və şəhid olacam. Sanki ürəyinə damıbmış. Müharibəyə getməzdən əvvəl Rusiyada yaşayan qardaşına zəng edib deyir ki, mən şəhid olacam qardaş. Rusiyadan qayıt gəl evimizə. Atamın, anamın, bacımın yanında ol. Anası Afət xanım deyir ki, balam özünü şəhid olmağa tam hazırlamışdı. Özünü vətənə qurban demişdi və oldu da. Ata, ana, bacı, qardaş Əkbərin yerinə bayrağa, onda qalan xatirələrə sarılırlar artıq. Nə qədər üzücü olsa da qürur vericidir. Onlar bu vətənin istiqlalı, istiqbalı uğrunda yaşamaq hüququndan keçmiş, övladlarının şərəfinə üç rəngli bayrağa sarılır, təsəlli alır. Tək vətən yaşasın deyirlər. Tağıyev Əkbər Məhəmmədoğlu ölümündən sonra Azərbaycan Respublikasının prezidenti, Silahlı Qüvvələrin Ali Baş Komandanı Cənab İlham Əliyevin sərəncamı ilə vətən uğrunda cəsur döyüşçü və Suqovaşanın azad olunmasına görə medallarla təltif olunmuşdur. Sonsuza dək ürəyimizdə yaşayacaqdır.